O cənnətin irmaqları axar Allah deyə deyə. Çıxıb İslam bülbülləri oxar Allah deyə deyə. Salınır tuba dalları, Quran oxur həmdilləri, cənnət bağının gülləri qoxar Allah deyə deyə. Kimi yiyər, kimi içər, mələklər min rəhmət saçar, İdris nəbi xələt biçər, biçər Allah deyə deyə. İşıqdandı dirəkləri, gümüşdəndi yarpaqları, uzandıqca budaqları, bitər Allah deyə deyə. Aydan arıdı üzləri, müşk ənbərdi sözləri, cənnətdə huri qızları gəzər Allah deyə deyə. Haqqa aşiq olan kişi axar gözlərinin yaşı, nurlu olur içi dışı, söylər Allah deyə deyə.